Suriya Xarici İşlər Nazirliyinin yaydığı məlumata görə, rəsmi Dəməşq Ukrayna ilə diplomatik əlaqələri kəsib. Bu addımın qarşılıqlılıq prinsipinə uyğun olaraq atıldığı qeyd edilir. İran ordusu pilotsuz uçuş aparatlarından ibarət 5 yeni bölmənin yaradılmasını planlaşdırır. Plan, Tehranın hava hücumu imkanlarını gücləndirmək üçün pualardan istifadə etməyə davam etdiyi bir vaxtda açıqlanıb. Ukrayna Silahlı Qüvvələri Belarus əskərlərinə müraciət edib. Bildirilib ki, Ukraynaya hücum edəcəkləri halda onlara Belarus ordusu kimi yox, Putinin ordusu kimi münasibət göstəriləcək. Şri Lanka parlamenti 6 dəfə ölkənin baş naziri olmuş Ranil Vikremesingeni prezident postuna gətirib. Lakin bu addım da ölkədəki etirazları səngitməyib. Birləşmiş Krallıq, İspaniya və Fransanın ardınca Yunanıstanda da dəhşətli meşə yanğınları başlayıb. Myanmar ordusu Taylandla sərhəddəki Kahay bölgəsinə minalar bastırıb. Nəticədə 20 sakin ölüb, çox sayda insan yaralanıb. Malazgirt jandarm komandanı Mayor Arslan Qulaqsızın şəhid olduğu 2015-ci ildəki hücumun müqəssiri PKK terrorçusu Savaş Çelik yaxalanıb. İraqın şimalından İrana terrorçu qruplaşma üzvləri keçməyə cəhd edib. Nəticədə atışma baş verib. İki İran hərbiçisi həlak olub.